Salam. Yeni bir mənzil çəkməyə gəlmişik bu gün Xırdalanda. İcra hakimiyyətinin yanında tam yaşayışlı, qazlı və kupçalı binada. Bütün əşyalarla birlikdə satılan 65 kvadratmetrdən ibarət. 2 otağa düzəlmə mənzildir. Evdə nə qədər əşya varsa hər biri qalır. Yerləşmə yeri çox yaxşıdır. İcra hakimiyyəti, 1 nömrəli məktəb, poçt, poliklinika və bir sıra yaş obyektlərinə yaxındır. Sənədi kupçdadır. Bina 13 mərtəbədən ibarətdir. Mənzil 13-cü mərtəbədə yerləşir. Lift 12-ci mərtəbəyə qədər qalxır. Bir mərtəbə pilləkənlə qalxmaq lazımdır. Kupçasında e, mənzil yazılıb, tavanı düzdür. Burdan keçirəm mənzilin. Deməli, mətbəxi ilə son qiymət 60.000 manatdır. Ən nəzərdə tutulmuyor. 65 kvadrat 60 min manata bütün əşyalarla birlikdə. O qiymətə ona görə verilir ki, sonuncu mərtəbədir. Əgər o qanuni mərtəbə olsaydı, onun qiyməti təxminən 80-85 min manat idi. Burdan da icra hakimiyyətinin yolu, məktəb hər bir şey göstənilir, tam yaxınlıqdadır. Ətraflı məlumat elə etmək istəsəniz, kanalımıza abunə olunuz, Instagram və TikTok səhifələrimizi izləyə bilərsiniz. Bu günə bu qədər, təşəkkür. Edin.